Avropa İttifaqı müdafiə xərclərini artırır. Olmaya bu Trumpın bəyanatları ilə bağlıdır. Ekspertlər Avropanın daha çox Rusiyadan ehtiyat etdiyi qənaətindədirlər. Avropa İttifaqına üzv 27 ölkənin lideri müdafiə xərclərinin artırılmasının zəruriliyi barədə razılığa gəliblər. Rusiya-Ukrayna müharibəsi yenidən başlayarkən 200 milyard avro olan birliyin hərbi büdcəsi hazırda 300 milyard avro təşkil edir. Növbəti illərdə bu məbləğin 400 milyard avroyadək artırılması nəzərdə tutulub. Bundan əlavə bir sıra Avropa dövlətləri artıq məcburi hərbi xidmət praktikasına qayıdır. Eyni zamanda müharibənin davam etdiyi əraziyə yaxın ölkələrdə NATO-nun mütəmadi təlimləri keçirilir. İttifaq ölkələrinin bəziləri bütün bunları Rusiya-Ukrayna müharibəsi və ABŞ prezidenti Donald Trumpın bəyanatları ilə əlaqələndirirlər. Əsas çağırış əlbəttə ki, ölkələrə Rusiyadan yönələn təhdiddir. 2022-ci il bunu təsdiqlədi. ABŞ kömək edə bilər ehtimalı isə Donald Trumpın qələbəsi və bəyanatları fonunda zəifləyir. Hələlik Trump Birləşmiş Ştatlar ordusunun Avropadan çıxarılacağını, ölkəsinin NATO-nu tərk edəcəyini açıq sözlə ifadə etmir. O bunları hipotetik cəhətdən deyir və hətta bu hipotetik fikirlər Avropalı tərəfdaşları narahat edir. Ona görə də hazırda büdcənin artırılması prosesi gedir. Rusiya-Ukrayna müharibəsinin yenidən alovlandığı 2022-ci ildən bugünədək Vaşinqtonun Kiyevə göndərdiyi hərbi yardımın həcmi 65 milyard dollara ötüb. ABŞ indi də Ukraynaya hərbi yardımları dayandırmır. Ekspertlərin fikrincə, Avropa İttifaqı Rusiyadan hücum ehtimalını daha ciddi təhlükə sayır və Ukraynadakı müharibənin yekunlaşacağına dair ümidləri azalır. Son günlər Kiyevlə Vaşinqton arasında nadir torpaq metallarına dair danışıqlar bunu deməyə əsas verir. İkinci Dünya Müharibəsindən sonra Avropa qitəsində belə böyük bir müharibə 3 ildir davam edir. Və məlum oldu ki, o arxancılıq ki var idi, SSR dağılandan sonra, Varşava Paktı dağılandan sonra, ümumiyyətlə Avropa üçün dahi hərbi elə bil ki, təhlükələr yoxdur. Bu yanaşma yanlış oldu və belə olan halda məlum oldu ki, Avropa özünü müdafiə etmə iqtidarında deyil. Ekspertlər hesab edir ki, Avropa İttifaqının hərbi sahəyə diqqəti artırmasının digər bir səbəbi Donald Trumpın NATO-ya skeptik yanaşmasıdır. Bu isə Avropanı xarici siyasətini biznes maraqları üzərində quran Trump administrasiyası barədə düşünməyə vadar edir. Lakin bu NATO-nun dağılacağı demək deyil. Trump deyir, ya özünüzü müdafiə etməyə hazır olmalısınız, təkcə ABŞ-ın hesabına bu baş verməyəcək, ya da gəlin pul xərcləyin. Yəni ABŞ-ın sizin müdafiəniz üçün zəhmətin haqqı var. Belə olan halda təbii Avropa özünün hərbi müdafiəsini özü təşkil etməlidir. Ancaq ABŞ-la fərz edirəm ki, bunların strateji müttəfiqliyi davam olunacaq. NATO o baxımdan dağılmayacaq. Analitiklərin fikrincə, Avropa ölkələrinin ordu quruculuğu üçün xeyli vaxt və xərc lazımdır. İttifaqın hərbi sənayesinin böyük hissəsi hələ də ABŞ-dən asılıdır. Hərbi sənaye isə həm də ixtisaslı kadrlar tələb edir. Belə olan halda hərbi təchizatın gücləndirilməsində rəsmi Vaşinqton mühüm rol oynayacaq və bu məsələdə də uduşlu çıxan yenə Birləşmiş Ştatlar olacaq.